Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bugün sizlər üçün fizika 7-ci sinif dərsliyində verilən düz xətli bərabər sürətli hərəkət dərsində öyrəndiklərinizi tətbiq edin, həmçinin öyrəndiklərinizi yoxlayın hissəsində olan sualların izahını verəcəyəm. Sualların izahına keçməmişdən öncə YouTube kanalımıza abunə olmağı unutmayın ki, digər dərslərin də izahları gəldikdə xəbərdar olasınız. Gəlin başlayaq birinci sualımızdan. Şərtdə deyilir ki, düz xətt boyunca 72 km/saat sürətlə hərəkət edən avtomobilin 5 saniyədə getdiyi yolu hesablayın. Şərtdə verilənləri birinci götürək. Baxın, 72 km/saat sürətlə. Deməli, bizim sürətimiz verildi. Sürət V hərfi ilə işarə olunur. V bərabərdir 72 km/saatımızı yazırıq. Beynəlxalq vahidlər sistemi ilə əsas vahidlərlə işləyirik. Kilometr və saat əsas vahid deyildir. Bu zaman onda kilometrdən metrə, saatdan da saniyəyə keçməliyik ki, beynəlxalq vahidlər sistemində əsas vahidlərlə işləyək biz burada. Biz bilirik ki, 1 kilometrimiz 1000 metrdir. Onda bax, bu gördüyünüz kilometrin yerinə 1000 yazacağım. Bərabərdir 72 vuraq 1000 metr. 1 saatim 60 dəqiqədir. 1 dəqiqəm də 60 saniyə olduğundan, ona görə də 60'ı vuracağım 60'a, o da olacaq 3600 saniyə. Deməli, 1 saatin oldu 3600 saniyə. Ona görə bax, bu məxrəcdə 1 saatin yerinə 3600 saniyəni yazıram bura. 3600 saniyə. Fikir versəz, sürət və məxrəcdə bizim 2 dənə sıfırımız ixtisar edirik. 72 36'ya bölünür ilə ixtisara aparsaq məxrəcdə 1, gördüyünüz bu hissədə 2 qalacaq. Bax, buradakı 2'ni vuracaqsınız 10'a, sürətdəki 10'a, o da olacaq 20. Deməli, bizim sürətimiz 20 metr/saniyə olmuş oldu. Daha sonra deyir ki, şərtdə, hansı ki, 72 km/saat sürətlə hərəkət edən avtomobilin 5 saniyədə getdiyi yolu hesablayın. Deməli, bizə zaman verildi. Zaman da T hərfi ilə işarə olunur. Onda yazacağıq ki, T bərabərdir 5 saniyə. Və bizdən getdiyi yolu hesablamağımızı istəyir. Yol da L hərfi ilə işarə olunur. Deməli, L bərabərdir sualdır. Bizdən bunu istəyir. Biz bilirik ki, V bərabərdir L bölək T-dir. Hansı ki, yola görə sürətimiz yolun zaman nisbətinə bərabərdir. Burada L yol, T zaman, V də sürətdir. İndi baxın, buradan V-nin aşağısına 1 yaz, çarpaz vur. Biz bilirik ki, tənasübün kənar hədləri ilə orta hədlərin hasili bir-birinə bərabərdir. L vuraq 1 bərabər olacaq V vuraq T-yə. Deməli, onda L bərabərdir VT olur. Düsturumuz bu şəkildədir. Həmçinin də dərsdə də oxuduqda görəcəksiniz ki, yolun düsturunu L bərabərdir VT şəklində verilib. Aha, V'miz 20'dir. 20 metr/saniyədir. T'miz isə 5 saniyədir. Şərtdə yazmışıq. 20 vuraq 5, o da olacaq 100 metr. Deməli, burada gedilən yol 100 metrə bərabərdir. İkincidə, eyni şəhərdən uçan 2 təyyarədən biri cənub istiqamətində, digəri isə şimal istiqamətində 630 km/saat sürətlə hərəkət edir. Baxın, biri cənub istiqamətində, digəri şimal istiqamətindədir. Və sürətdə 630 km/saatdır. Soruşur ki, onların yola görə sürətləri bərabərdir. Bəli, yola görə sürət bərabərdir. Hər ikisində ədədi qiyməti eynidir, fikir verirsiniz. 630 km/saatdır. Biz bilirik ki, yola görə sürət skalyar kəmiyyətdir. Yəni, onların sadəcə ədədi qiymətləri bərabərdirsə, deməli, onların yola görə sürətləri bərabərdir. Yəni, hər ikisi 630 km/saatdırsa, deməli, yola görə sürətlər bərabərdir. Burada cavabımız olacaq bəli. Amma yer dəyişməyə görə sürət bərabərdirmi? Bu sualda artıq xeyr cavabını verəcəyik. Çünki hər ikisi də fərqli istiqamətlərdə hərəkət edir. Biri cənub, digəri şimal istiqamətində hərəkət edir. Bəs niyə burada istiqamətə önəm verdim, fikir verdim? Çünki yer dəyişməyə görə sürət vektorial kəmiyyətdir. Biz də bilirik ki, iki vektorun bərabər olması üçün onların həm ədədi qiymətləri bərabər olmalıdır, həm də istiqamətləri eyni olmalıdır. Burada nə olsun ədədi qiymət eynidir, yəni sürətlər eynidir. 630 km/saatdır. Amma biri fikir versəz cənub istiqamətində, digəri şimal istiqamətində hərəkət edir. Yəni istiqamətlər fərqlidir artıq. Ona görə də burada yer dəyişməyə görə sürət bərabər deyil. Burada cavabımız olacaq xeyr. Birinci sualda hansı hərəkət düz xətli bərabər sürətli hərəkət adlanır? Hansı ki, əgər cisim bərabər zaman fasilələrində bərabər yollar qət edərsə və trayektoriyada düz xətt olarsa, əlbəttə ki, belə hərəkət düz xətli bərabər sürətli hərəkət adlanır. İkinci sualda düz xətli hərəkətdən cismin yer dəyişməyə görə sürəti 0 metr/saniyə ola bilərmi? Fikrinizi əsaslandırın.
Hansı halda yer dəyişməyə görə sürət sıfıra bərabər ola bilər? Hansı halda sıfır olur? Əlbəttə ki, yer dəyişmə sıfıra bərabər olanda. Çünki yer dəyişməyə görə sürət v bərabərdir s bölək t-dir. Burada s yer dəyişmə t zamandır. Yəni yer dəyişmənin zaman nisbəti sizə bax bu gördüyünüz yer dəyişməyə görə sürəti verir. Əgər yer dəyişmən sıfıra bərabər olarsa, sıfırı nəyə bölürsən böl, sıfır alacaqsan. Yəni sənin burada yer dəyişmən sıfır olarsa, sıfır bölək t hər zaman sənə sıfır verəcək. Bəs yer dəyişmə hansı halda sıfır olur? Cisim öz əvvəlki vəziyyətinə qayıdarsa, yəni başlanğıc vəziyyətlə son vəziyyət üstə düşərsə. Məsələn, tutaq ki, cisim burada A nöqtəsindən hərəkətə başlayır, gəlir B-yə, sonra C-yə, D-yə və yenidən A-ya gəlirsə, fikir versəz, başlanğıc da A-dır, sonda da yenidən A-ya gəlir. Bu zaman yer dəyişmə olacaq sıfır. Yer dəyişmə sıfır olduğundan yer dəyişməyə görə sürətə sıfır olacaq. Bəs hansı ki, düz xətli hərəkət edən cismin yer dəyişməyə görə sürət sıfıra bərabər ola bilərmi? Xeyr, ola bilməz. Niyə? Baxın, burada fikir versəz, ərxətli də artıq trayektoriyan. A'dan B-yə sonra istiqamətini dəyişdi. Yəni, mən sırf bir dənə trayektoriya üzrə getsəm, məsələn, A'dan başlasam, tutaq ki, bax burada gördüyünüz, A'dan başlasam, düz xət üzrə gedirəm. Belə düz xət üzrə gedirəm, mən hərəkət istiqamətimi dəyişməliyəm ki, gərək yenidən A'ya qaydamda. Onda hərəkət düz xətli olmur. Yəni, sənin düz xətli hərəkətində sən sırf düz xət üzrə gedirsən. Hərəkət istiqamətini dəyişib yenidən A'ya qayıtmırsan. Buna görə burada artıq yer dəyişməyə görə sürət sıfıra bərabər ola bilməz. Dediyim kimi, hansı halda sıfır olur? Əgər cisim başlanğıc vəziyyətinə qayıdarsa və bu zaman başlanğıc vəziyyətinə qayıtmaq üçün o yenidən hərəkət istiqamətini dəyişməlidir ki, başlanğıc vəziyyətinə qayıtsın. Düz xət üzrədə sən hərəkət istiqamətini dəyişmirsən deyə, ona görə də yer dəyişməyə görə sürətin sıfıra bərabər ola bilməz burada. Üçüncü suala baxaq. Şərtdə deyilir ki, yola görə sürət sabit olarsa, hərəkətin düz xətli bərabər sürətli olduğunu deyə bilərik kimi cavabınızı əsaslandırın. Yola görə sürətin sabit olmağı, onun ədədi qiymətinin sabit olmağı deməkdir. Bəs bu zaman hərəkət istiqamətində dəyişə bilər axı. Belə olan halda onda hərəkət düz xətli olmur, ayrıxətli olur. Yəni, bəzən uşaqlar belə düşünürlər ki, A-dan B-yə, B-dən C-yə gedəndə düz xət üzrə gedir. Burada hərəkət hansı ki, ayrıxətli hərəkət deyil. Xeyr, fikir versən A-dan B-yə yuxarıya doğru hərəkət etdin, sonra istiqamətini dəyişdin, B-dən C-yə sağa doğru hərəkət etdin. Artıq burada istiqamət dəyişmək var. Məsələn, A-dan B-yə tutaq ki, sən taparsan ki, yola görə sürətin 5-dir. B-dən C-yə də taparsan ki, yola görə sürətin 5-dir. Ədədi qiymətləri bərabərdir. Amma fikir versən, hərəkət istiqamətini dəyişmirsən də artıq. Bunda gördüyün kimi düz xətli olmadı artıq. Deməli, bu hərəkət düz xətli bərabər sürətli deyil. Yəni, hərəkət istiqamətini dəyişmə halda ola bilər və bu zaman belə halda artıq hərəkətimiz düz xətli bərabər sürətli deyil. Çünki artıq hərəkət trayektoriyası düz xət deyil. Dördüncü sualda, işıq şüası boşluqda 300 km/s sürətlə yayılır. Günəşdən çıxan şüa 8 dəqiqə sonra yerə çatır. Günəşlə yer arasındakı məsafəni hesablayın. Bunu aşağı hissədə verəcəm. Şərtdə verilənləri. Baxın, sürətiniz verildi. 300.000 km/s sürətlə deyir. V verildi bizə. V oldu 300.000 km/s. Daha sonra deyir, günəşdən çıxan şüa 8 dəqiqə sonra yerə çatır. Zaman verildi. T oldu 8 dəqiqə. Günəşlə, belə deyək, hansı ki, yer arasındakı məsafə əlbəttə ki, çox-çox böyükdür. Onu gəlin kilometrlərlə ifadə eləyək, kilometrlə cavab almağa çalışaq. Ona görə də bu kilometri mən çevirməyəcəm. Olduğu kimi saxlayacağım. Amma zamanı çevirəcəm, çünki burada fikir verirsiniz, km/s ilə verilir. Ona görə burada dəqiqədən saniyəyə keçməlisiniz. 1 dəqiqəm 60 saniyə olduğundan 8 vuraq 60 yazacaqsınız. O da olacaq 480 saniyə. İndi məndən onlar arasındakı məsafəni soruşur. Onda L bərabərdir VT düsturundan istifadə edəcəyik. Hansı ki, V'miz var 300.000. T'miz də var 480'dir. İndi gördüyünüz kimi 0 olacaq. 2, 4, 5 və bir dənə də burada sıfırımız var. 6 dənə sıfır yazacaqsınız. 3, 4, 6 sıfırımızı yazdıq. 3 vuraq indi 48 də hesablayaq. Əlbəttə ki, 3'ü 8'ə vuranda olacaq 24. 4 yazaq 2 yadda. 3 və 4, 12. 2 də yadda 14. Deməli, 144 milyon kilometr məsafəmiz olmuş oldu. Yerlə günəş arasındakı məsafə. İndi isə keçək 5-ci sualımıza. Şərtdə deyilir ki, iki avtomobildən biri A nöqtəsindən 15 m/s sürətlə, baxın fikir versəz, burada A nöqtəsindən sağa doğru 15 m/s sürətlə bir avtomobilimiz hərəkət edir. Sonra deyir ki, B nöqtəsinə doğru gedir. Baxın, istiqamətdə göstərilib. B-yə doğrudur. Digəri isə B nöqtəsindən 20 m/s sürətlə A nöqtəsinə doğru eyni anda hərəkətə başladı. Bax,
20 metrlə də digəri sağa sola doğru hərəkət edir A nöqtəsinə doğru. A və B nöqtələri arasındakı məsafə 700 metr olarsa, avtomobillər hansı müddətdən sonra qarşılaşar? Bu hissəni silirəm. İndi gəlin baxaq buraya. Fikir verin. Birinci avtomobilimin sürəti verildi A nöqtəsindən. Gəl bunu 1 ilə işarə edək, bunu da 2 ilə işarə edək. Birinci avtomobilin sürəti 15 metr bölü saniyədir. Onda V1 yazacağam buna. İndeksinə 1 yazıram ki, işarələmədim. Yəni bunları bir-birindən fərqləndirim. V1 bərabər oldu 15-ə. İkinci avtomobilin sürəti də verildi. V2 də bərabərdir 20-yə. Sonrasında isə şərtdə deyir ki, A və B nöqtələri arasındakı məsafə 700 metr olarsa, deməli burada A ilə B-nin arasındakı məsafəmiz verildi bizə. Baxın, bu hissə 700 metrdir. Yazaq. Deyir ki, avtomobillər hansı müddətdən sonra qarşılaşır? Bax, birinci avtomobil tutaq ki, gəlir T müddətindən sonra, bax buraya. Gördüyünüz bu nöqtəyə gəlir. Bunu da yazaq. Mavi rənglə göstərirəm ki, fərqli olsun, görə biləsiniz. Tutaq ki, gəldi bu qədər məsafəni, yəni L1 məsafəsi qət etdi də o deməli özü. İkinci avtomobil isə eyni ilə bax, həmin nöqtəyə, bu gördüyünüz nöqtəyə gəlmək üçün o da müəyyən qədər bir yol gedir də. Bax, o hissəndə deyirəm L2. İndi baxın, burada bu L1 və L2-nin cəmi, bax bu hissələr bizə nəyi verəcək? Əlbəttə ki, ümumi A ilə B-nin arasındakı məsafəni verəcək. Yəni bu 700 metr verəcək. Onda yazarıq ki, L1 plus L2 bərabərdir 700 metrə. Bəs L1-i necə taparam? Hansı ki, mən bilirəm ki, V bərabərdir. L bölək T-dir. Buradan L tapanda olur VT. L1 bərabər olacaq, onda V1 vuraq T-yə. Zaman eynidir, çünki hər ikisi də müəyyən bir müddətə, yəni T zamanına buradan buraya gəlir. Eyni zamanda əlbəttə ki. Sonra digəri də buradan buraya gəlir və görüşürlər, qarşılaşırlar müəyyən bir zaman sonra. Aha. Digər isə ikincinin getdiyi yolu isə L2-ni də tapacağım. Əlbəttə ki, V2 vuraq T-dən. Yəni öz sürətini vururam zamana. Birinci cismin sürətini vuracaqsan zamana, ikinci cismin də öz sürətini vuracaqsan zamana. V1-in var 15-dir. Onda bax L1-in əvəzinə yazaram V1T, burada yazdıq V1T. Üstə gələ L2-in əvəzinə yazaram V2T. Bunu da bərabər götürdük 700-ə. Şərtdə fikir versəz V1-in var 15-dir, V2-in də var 20-dir. Gətirib hər birini burada yerinə yazıram. V1-in 15-dirsə olacaq 15T. Üstə gələk V2 vuraq T, yəni 20 vuraq T, o da bərabər oldu 700-ə. Burada T1 yazmışam, bu T-dir. Aha, 15T üstə gələk 20T olacaq 35T. Deməli 35T bərabər oldu 700-ə. Buradan T-ni tapanda 700 bölək 35 mənə verəcək 20. Deməli cavabımız oldu 20 saniyə. Yəni bu cisimlər gördüyümüz bax bu nöqtədə 20 saniyə sonra görüşəcəklər. Bizdən də elə hansı müddətdən sonra qarşılaşarlar soruşur. Qarşılaşmaq, yəni ikisi də qarşılaşır burada 20 saniyə sonra. Beləliklə əziz şagirdlər, burada olan sualları izah etdim. Ümid edirəm ki, izah sizin üçün aydın oldu. Əgər videodan yararlandınızsa da kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Digər videolarda görüşənədək özünüzə yaxşı baxın, sağ olun.